Əziz 9-cu sinif şagirdləri, bu videomuzda biz sizlər üçün nəşr olunmuş test toplusundan Adjectives, Adverbs bölümünə baxacağıq. Bu bölümdə olan testləri həll etməmişdən qabaq sizə tövsiyə edirəm ki, mütləq şəkildə bu bölümün qrammatik hissəsi ilə, qaydalarla tanış olasınız. Əvvəlcə o izahı mənimsəyəsiniz, daha sonra isə bu testlərə, yəni bu videoya baxa bilərsiniz. Birinci sualımızla başlayırıq. Demək, birinci sualımızda bizdən nə istəyir? Choose a correct variant, düzgün variantı seçməyimizi istəyir. Let's go in your car. Sizin maşınınızla gedək ya da sənin maşınınla gedək. It is, burada zən görürük. Müqayisə dərəcəsinin əlamətidir. Ona görə də üstünlük dərəcəsinin əlamətləri olan variantları sildik. Bu tərəfdə baxsaq, müqayisə dərəcəsinin hər iki əlamətini görürük. Bu da səhvdir. İki variantımızdan burada fikir versək, Y variantında article var. Article nə zaman işlənəcək? Article mütləq burada nöqtələrdən sonra sayılan tək isim tələb edir. Baxıram ki, burada da isim yoxdur. Ona görə Y variantını da silirəm. Doğru variantım A variantı. İkinci testə baxıram. A town is than a city. Yenə müqayisə dərəcəsi var. Burada müqayisə dərəcəsi tələb olunursa, üstünlük dərəcəsi əlamətlərinə görə bunları sildim. Yerdə qaldı yenə iki variant. Yenə burada baxıram, article gördüm. Burada isə nöqtələrdən sonra isim yoxdur. İsim harada var? Burada baxırıq, sonda var, amma onun da artiklı önündədir. Yəni bu hissədə biz isim görmürük. Ona görə bu variantı da sildim. Həm də necə isim lazımdır burada? Təkrar edirəm. Sayılan tək isim lazımdır. Onu da sildik. Yerdə qalan variantım yenə A variantıdır. Üçüncü suala baxıram. Tom's suitcase was, zən var yenə burada. Zən varsa yenə mən müraciət eləyəcəyəm müqayisə dərəcəsinə. Müqayisə dərəcəsində dedik ki, iki əlaməti demək, bir bənddə və yaxud da bir yerdə yazıla bilməz. Üstünlük dərəcəsini sildik. Yenə baxırıq, burada üstünlük dərəcəsi əlaməti var. Yazılış da səhvdir. Onları qeyd eləməyə elə bilirəm ehtiyac yoxdur. Sonra burada müqayisə olduğu üçün adi dərəcəni də silirəm. Qaldı demək D variantı. Digərinə baxırıq. Əgər cümlənin də tərcüməsinə belə deyək, ehtiyacımız olsa, Tom's suitcase, Tom'un çamadanı was heavier than the others, digərlərindən necə idi? Daha ağır idi. Dördüncüyə baxıram. French, burada sona diqqət eləsək, dili nəzərdə tutur, yəni fransız dili. Is than some other foreign languages-dir. Digər, demək, xarici dillərdən zən var, daha anlamı var. Yəni, yəqin ki, baxırıq, sifət olaraq da burada easy işlənib, yəni daha asandır demək istəyir. Yəni, müqayisə dərəcəsi var, ona görə üstünlük dərəcəsinin əlamətlərini silirik. Müqayisə dərəcəsinin iki əlaməti eyni bir sifətə tətbiq oluna bilməz. Ona görə onu da sildik. Qaldı burada A birə C variantı, C variantı adi dərəcədədir. Ona görə də doğru variantımız A variantı olacaq. Növbəti 5-ci testimizə baxırıq. The street is than ours. Bu küçə bizimkindən, yenə zən var, müqayisədir. Long demək sifətidir, uzun anlamında, daha uzundur deyəcəyəm. Müqayisə dərəcəsi var, yenə üstünlüyün əlamətləri olan variantları sildim. İkisi bir yerdə işlənə bilməz. Müqayisə dərəcəsi əlamətləri yəni eyni bir sifətə tətbiq oluna bilməz. Onu da sildim. Much həmişə özündən sonra
gələn sifəti müqayisə dərəcəsində istəyir. Burada adi dərəcədədir. Ona da görə bunu da sildik. Qaldı longer, daha uzun. 5-ci testimizə baxdıq. 6-cı testə baxaq. That magazine was than this one. Demək, bu jurnal digərindən, baxırıq burada sin var, nazik demək, sifəti nəzərdə tutur. Zən olduğu üçün yenə baxacağıq biz burada müqayisə dərəcəsinə. Üstünlük əlamətini sildik, üstünlük əlamətini sildik. Maçdan sonra mütləq demək, müqayisə dərəcəsi olmalıdır. Ona görə bunu da sildik. Burada A variantında demək, həm mo, həm də er tətbiq olunubdur. Yəni, iki cəhətdə tətbiq olunubdur eyni sifətə. Ona görə onu da sildik. Qaldı bizdə demək, B variantı. Növbəti 7-ci testdən baxacağıq. 7-ci testdə demək, yenə zən görürəm burada. This test is than the first one deyir. Burada zən yenə müqayisə dərəcəsidir. Baxıram, üstünlük dərəcəsi əlamətlərini sildik. Qaldı 2 dənə. Yenə A variantında həm mo, həm də er tətbiq olunub. Ona görə onu da sildik. Qaldı bizdə demək, C variantı. Növbəti 8-ci testə baxıram. Sarah is than her brother deyir. Sarah qardaşından. Baxıram, tall sifətidir burada. Yəni, uzundur, daha uzundur deyəcəyim. Təbii ki, zən olduğu üçün. Üstünlük dərəcəsi əlamətlərini sildik. Tall tək ecaldı, mo ilə verilə bilməz. Tall burada adi dərəcədə verilib. Ona görə də A variantı taller demək, seçəcəyik. 9-cu testdə it is to visit the British Library in the mornings. Demək, Britaniya kitabxanasını, British Library-ni demək, ziyarət etmək in the morning, səhərlər, then in the afternoons, demək, nahardan, when it is too crowded, demək, nahar nəzərə çatdırmaq istəyir ki, daha izdihamlıdır, çox izdihamlıdır daha doğrusu. Ona görə də səhərlər ziyarət etmək daha nə olacaq? Daha yaxşı olacaq. Yaxşı, yəni good sifəti demək, kökündən dəyişirək və yaxud da bu deyilən qaydaya, yəni more, er qaydasına tabi olmadan düzəlir. Good, better, the best şəklində dərəcələri formalaşır. Ona görə də biz burada zən olduğu üçün demək, good, yaxşı sifətinin müqayisə dərəcəsini seçməliyik. Üstünlük dərəcələrini sildik. Burada hər iki demək, variantdan istifadə olunub. Həm mo var, həm də kökündən dəyişmə, müqayisə dərəcəsi B-də var. Bunu da sildik. Bu adi dərəcədədir. Ona görə də bizim seçimimiz olacaq B-də. Yəni, British Library-ni demək, səhərlər ziyarət etmək günortadan sonra, günorta vaxtı ziyarət etməkdən daha nədir? Yaxşıdır. It is too crowded. Yəni, o necədir həmin vaxt, yəni nahar vaxtı necədir? Daha çox izdihamlıdır. Yəni, çox adam var orada. 10-cu testə baxırıq. Of all. Gördük burada. Of all. Üstünlük dərəcəsinin əlamətidir. Of all the people in our office. Demək, bizim ofisdəki bütün adamlardan və yaxud da bizim idarədəki bütün adamlardan Adrian is employee demək, necə işçidir? Burada baxıram, calm, yəni sakit sifətini işlədir. Of all üstünlük dərəcəsinin əlaməti olduğu üçün demək, müqayisə dərəcəsini sildik.
müqayisə dərəcəsini sildik. Bilirik ki, üstünlük dərəcəsində sifətin qarşısında mütləq D artiklı işlənməlidir. Burada baxırıq article yoxdur. Burada isə həm most, həm est tətbiq olunub. Ona görə onu da sildik. Qaldı bizdə D variantı, the calmest. Bir də nəzərə almaq lazımdır ki, calm tək hecalıdır. Ona görə də burada most işlənməz. 11-ci testimizə baxaq. 11-ci testimizdə demək, Julie is always after cycling than after swimming and running. Demək, Julia həmişə demək, velosiped sürəndən sonra, burada da nədir? After swimming, üzəndən və qaçandan sonra, burada zən görürəm, müqayisə eləyir. Nəyi? Velosiped sürməyin, onun üzmək və qaçmağı ilə. Yəni, demək istəyir ki, velosiped sürəndən sonra daha da yorğun olur. Nəinki üzəndən və qaçandan sonra, belə demək istəyir. Burada tired, yəni yorğun olmaq, yorğun daha doğrusu sifətidir. Bunu biz müqayisə dərəcəsində verəndə çox hecalı olduğu üçün mo ilə verəcəyik. Variantımız da olacaq B variantı. Very varsa bu adi dərəcədədir. Yəni adi dərəcədə işlənən əlamətdir. Tired yenə burada adi dərəcədədir. Yəni ki, digər variantlar da səhvdir. Baxaq burada. Yenə to adi dərəcə əlamətidir. Most üstünlük dərəcəsi əlaməti idi. Doğru variantımız demək oldu bizdə nə? B variantı. Növbəti testimizə baxırıq. 12-ci test. I have read a lot of books about animals and this is one deyir burada bizə. Burada one, belə deyək uşaqlar, say kimi işlənmir. Bu vəziyyətdə one həmişə ismi əvəz eləyir. I have read a lot of books. Mən deyir, çoxlu kitablar oxumuşam. About animals, heyvanlar haqqında. And this is, və bu, yəni kitabı nəzərdə tutur. Demək, one varsa və ismi əvəz eləyirsə, həmin isim bilinən bir isimdir, yəni müəyyən bir isimdir. Ona görə onun qabağında mütləq D artiklı işlənməlidir. D artiklı da bu dərəcə əlamətlərində, sifətin dərəcələrində hansında işlənir? Təbii ki, üstünlük dərəcəsində işlənir. Ona görə də biz burada 12-ci testdə the best seçəcəyik. Ən yaxşısıdır. Bu ən yaxşısıdır deyəcəyəm. Bayaq da dedik ki, demək testlərin birində good var idi. Good adi dərəcədə, müqayisə dərəcəsində B-də, üstünlük dərəcəsində the best şəklində demək düzəlmiş olur. Burada digər variantlara da baxsam ki, deyirik üstünlük dərəcəsidir. Kökündən dəyişdiyi üçün adi dərəcənin qarşısına most əlavə eləmək olmaz. Good adi dərəcədədir, B də müqayisə dərəcəsi idi, best isə qabağında burada Z-ni görmürük. Yəni üstünlük dərəcəsində həmişə D artikli olur sifətin üstünlük dərəcəsində. 13-cü testə baxacağıq. 13-cü testimizdə demək, diqqətli olaq. Choose the correct degree of the adverb deyir. Zərfin düzgün dərəcəsini, doğru dərəcəsini seçəcəyik burada. She can speak a few languages. O danışa bilir bir neçə dildə. Zərfi seçiriksə əgər, təbii ki, burada fikir verməliyik variantlarda. Bu zərf nəyə aid olacaq? Əvvəl onu deyim. Speak, danışmaq feilinə, yəni danışmağın, belə deyək, tərzini, demək, təyin eləyəcəyik zərflə. Bad burada sifətdir. Bu badly şəklində olsaydı zərf olardı. Good yenə sifətdir. Fastly deyilən bir zərf forması yoxdur. Yəni, fast sürətli həm zərf kimi, həm sifət kimi elə fast olaraq işlənir. Fluent səlisdir, yəni sifətdir, necə?
Sifətin sonuna yadımızda saxlayaq ki, biz ly şəkilçisi artıraraq adətən zərf alırıq. Burada da sifətin sonunda ly görürük. Ona görə də variantımız D variantı olacaq. Yəni o bir neçə dildə səlis nəyə bilir? Danışa bilir. Sonra 14-cü testimizə baxırıq ki, the correct degree adjective deyə yenə. Linda isn't Amelia. İki şəxs var burada. Bunları ya müqayisə edə bilər, ya da bənzədə bilər burada. Variantlara da baxanda bunu görürük. Kinddən. Dən varsa burada kind, yəni adi dərəcədə olmaz. Kinder kimi, C variantda göstərilən kimi yazılmalıydı. Amma elə verilməyib, ona görə səhvdir. As varsa, heç vaxt demək, müqayisə olmaz, həm də bunun qarşısında da burada as olmalıydı. Yenə as varsa, bu adi dərəcənin əlamətidir. Burada müqayisə üstünlük dərəcəsi əlaməti ola bilməz. Burada yenə müqayisə dərəcəsi əlaməti ola bilməz. Doğru variantım demək D variantı olacaq. Növbəti 15-ci testimizə baxırıq. It is to cross the river in this place than over there deyir. Deyir ki, demək, baxıram variantlara easy sifəti işlədilibdir. Asan. Yəni, nə demək istəyir? Bu yerdən çayı keçmək over there, oradan nədir? Daha rahat olacaq. Niyə daha? Zənə görə daha rahatdır deyəcəm. Yəni, müqayisə dərəcəsində deyəcəm. Yenə burada baxıram, üstünlük dərəcəsi var, sildik bunu. Easy adi dərəcədədir, yəni sifətin özüdür. Burada B variantında həm mo, həm işlənib, hər ikisi bir sifətə, hər iki dərəcə əlaməti bir sifətə tətbiq oluna bilməz. Sildik bunu da. Burada baxırıq, much gəlib, muchdan sonra gələn sifət müqayisə dərəcəsində olmalıdır. Yəni, bura başlayın. Much easier şəklində olmalıydı. Much easier. Amma verilməyib deyə sildik. Qaldı bizdə nə? Easier C variantı, yəni daha asan. 16-cı testə baxırıq. Yenə adjective deyir. The plums in my orchard. Demək, mənim bağımın nələri, cavalları are than those in my uncle's. Mənim dayımın, burada da bağ sözü verilməyib. Biz bunu yəlikaldan bilirik. Mənim dayımın bağından daha nədir? Sweet var burada, şirin anlamında. Daha şirindir deyəcək. Zən olduğu üçün müqayisə dərəcəsidir. Adi dərəcə sweet atılacaq. Burada A variantında üstünlük dərəcəsi əlaməti var, atdıq. Burada yenə üstünlük dərəcəsi əlaməti. D variantında hər iki müqayisə dərəcəsi əlaməti işlədilib. Onu da sildik. Qaldı bizdə demək 16-da Y variantı. Növbəti 17-ci testə baxırıq. Little Nick was boy among the children in his group. Among arasında deməkdir. Yəni arasında anlamında bilirik ki, iki dənə preposition var. Biri nədir? Amongdur, biri də betweendir. Between iki, belə deyək, obyekt, iki isim arasında hər hansı fərqi ifadə edir. Yəni, orada daha çox müqayisə olur. Burada isə among işlənib daha çox obyekti, daha çox, belə deyək, nəsnəni, ismi ifadə edir. Ona görə də among gördükcə yadımızda saxlayırıq ki, əgər bizdən dərəcəni, sifətin dərəcəsini təyin etmək istəyirsə, həmin sifət mütləq üstünlük dərəcəsində işlənəcək. Burada da baxırıq, bizə üstünlük dərəcəsi sifəti olaraq talented verilib, yəni talantlı anlamında. Much gəlibsə, burada müqayisə olar.
Yəni A variantı üstünlük dərəcəsinə uyğun deyil. Burada sifətin özü verilibdir, adi dərəcədədir. Demək, üstünlük dərəcəsi əlaməti olaraq çoxhecalı sifətin qabağında best işlənməz, most işlənər. Burada yenə C variantında müqayisə dərəcəsi əlaməti görürük. Y variantında isə tamamilə doğrudur. Most işlənib və üstünlük dərəcəsində sifətin qarşısında bir də D artiklı olar. Y variantı düzdür, the most talented deyə işlədəcəyik. Nə deyir burada? Little Nick, balaca Nick was the most talented boy among the children in his group. Demək, balaca Nick onun qrupundakı uşaqlar arasında ən talantlı, ən istedadlı oğlandı deyir. 18-ə baxacaq. 18-ci testdə demək, bizə nə deyir? Adverb seçəcəyik yenə burada. I said to the teacher than other students. Mən oturmuşdum müəllimə daha digər şagirdlərdən. Baxıram burada near yaxın demək zərfindən istifadə edəcəyik. Daha olduğu üçün, yəni biz burada müqayisə əlaməti axtarırıq. Est üstünlük əlamətidir. Burada match var, müqayisə əlaməti olur, amma demək, zərfin sonunda zərf əlaməti yoxdur. Yəni, müqayisə əlaməti daha doğrusu yoxdur. Onu da sildik. Burada həm mo, həm işlənib. İkisi işlənə bilməz yenə. Həm sifətdə, həm zərfə bu qayda aiddir. Burada isə zərfin özü verilibdir. Ona görə onu da sildik. Adi dərəcədədir. B variantında isə müqayisə dərəcəsində işlənib. 19-cu testə baxacaq. 19-cu testdə Norman was among the students of his age. Burada yenə among gördük. Söhbət üstünlük dərəcəsindən gedir. Sifətimiz intelligent, ağıllı. Burada baxırıq ki, baxın, demək, onsuz da sifət elə adi dərəcədə verilib. Qabağında üstünlük dərəcəsinin heç bir əlaməti yoxdur. Bir də ən işlənibdir burada. Ən işlənirsə, yəni artikel işlənirsə, sifətdən sonra burada ya da burada sayılan tək isim olmalıydı. Ona görə bu variant düzgün deyil hər iki cəhətdən. A very intelligent yenə eyni ilə, yəni very adi dərəcə əlamətidir. A more intelligent yenə eyni ilə, yəni həm isim yoxdur, həm more müqayisə dərəcəsinin əlamətidir. Best, bayaq dediyimiz kimi, heç vaxt üstünlük dərəcəsinin əlaməti olaraq çoxhecalı sifətlərdən sonra gələ bilməz. Həmişə most gəlməlidir və qarşısında da D artikl olmalıdır. Y variantı düzdür. Demək nədir? Norman was the most intelligent among the students of his age. Norman onun yaşında olan tələbələr arasında ən belə deyək, intelligenti və yaxud da ən ağıllısı, ən çalışqanıdır. 20-ci testə baxırıq. Michael is of all the children in the yard. Yəni of all gördük burada. Üstünlük dərəcəsi əlamətidir. Adi dərəcənin, müqayisə dərəcəsinin adi dərəcədə verilmiş sifəti burada demək silirik. Best üstünlük dərəcəsi əlaməti ola bilməz. Ona görə də variantımız Y variantı olacaq. Növbəti 21-ci testə baxacaq. A bəndində burada qələmimiz hara getdi? A bəndində burada demək bir dəqiqə qələmimi itirdim.
Götürüşək, hə, gördüm. A bəndində enthusiastic, həvəsli, necə bu sifətdir, amma vehicle, nəqliyyat vasitəsi, maşın bu isimdir, olmaz. Government, hökumət isimdir, olmaz. Bizə adjectivesdir, sifətlər olan cərgəni seçəcəyik. Access, giriş isimdir, yenə olmaz. Experience, təcrübə isimdir, yenə olmaz. Innovative, innovativ, necə deyə bilərəm. Global, global, yenə necə deyə bilərəm. Y variantı düzgün variantdır. Tunnel, tuneldir, yenə isimdir. Impressive, təsir edici, bu sifət idi, ola bilərdi. Additional, əlavə, necə, yenə sifət idi. Amma təbii ki, burada işlənən isimlər həmin variantları bizim üçün seçdirməli, belə deyək. 22-ci testə baxacağıq. Flower demək dad, yenə qələmimi tapamıram, bir də baxaq. Flower demək dad isimdir. Adult, böyük insan, belə adama aid olaraq böyük. Beauty, gözəl. Relaxing, rahat. Prize, mükafat. Yəni bunlar isimdilər, bizə adjectivesdir. Skyscraper, göydələn, yenə bu da isimdir. Popular, məşhur, amma pomegranate, nar isimdir. Popular, məşhur olardı, onun üstündən xətt çəkməməliydim. Aha. Healthy, sağlam. Attractive, cəlb edici. Sağlam necə, cəlb edici necə. Yəni C variantı demək doğru variantımız olacaq. Yenə burada zən görürük. Demək müqayisə dərəcəsini seçəcəyik. Ona görə üstünlük dərəcəsi əlamətlərini sildik. Long adi dərəcədədir burada. Burada isə longer'ın qarşısında article var. Article varsa ya burada bizə sayılan tək isim verilməlidir, yoxdur. Sildik. Qaldı bizdə demək B variantı. 24-cü testə baxırıq. As adi dərəcə əlaməti var. Ona görə də burada bizim sifətimiz adi dərəcədə olmalıdır. Comfortable, rahat. Yenə burada elə adi dərəcədə sifətimiz verilib. Digərlərinə baxaq. Match varsa, demək, sifət burada adi dərəcədə verilə bilməz. Və yaxud da belə deyək, elə əzvə görə baxaq. Daha doğrusu, adi dərəcədədir. Burada müqayisə dərəcəsi əlaməti var, müqayisə dərəcəsi əlaməti var, üstünlük dərəcəsi və üstünlük dərəcəsində verilməyə çalışıb. Yəni, variantlar səhvdir. 25-ci testə baxırıq. 25-ci testdə very var, adi dərəcə əlamətidir. Amma burada batdan sonra zən var, müqayisədir. Baxırıq, birinci tərəfdə adi dərəcə olmalıdır, adi dərəcə yoxdur, adi dərəcə burada da yoxdur, burada da yoxdur. B variantında, demək, burada adi dərəcə verilib, bura düzdür. Amma ikinci tərəf üçün müqayisə olmalıdır, burada da müqayisə yoxdur. Onda variantım Y variantıdır. Small, more comfortable, daha doğrudur. This room is very small. Bu otaq çox balacadır, but more comfortable, daha rahatdır than the last one. Yəni, keçən dəfəkindən belə deyək. 26-ya baxırıq. Necə verib? I have made chose in my life. Yaxşı. In my life gördüm. Yəni, burada in var. Üstünlük dərəcəsi əlaməti olaraq. Ona görə də mən burada baxıram ki, yaxşı sifətinin üstünlük dərəcəsini seçməliyəm. I have made. B-də D işlənməyib, B-də müqayisə dərəcəsindədir. Burada müqayisə dərəcəsi doğru verilməyib, adi dərəcədədir. Ona görə də B variantı.
One of var burada, bir də in the word var. Yəni üstünlük dərəcəsi əlamətləridir. His opera was one of works in the world. Deyir ki, onun operası dünyada əsərlər, belə deyək, yəni demək, elə sifətin özü ilə tərcümə eləyək ki, düz gəlsin. Burada üstünlük dərəcəsi verməliyik. Splendid, məşhur, demək, the most splendid deməliyik ki, yəni burada üstünlük dərəcəsi əlamətlərinə görə his opera was one of the most splendid works in the world. Onun operası dünyada ən məşhur əsərlərdən biridir. One of. Ən məşhur əsərlərdən biridir. Bu şəkildədir. Burada baxırıq ki, üstünlük dərəcəsidir. Burada müqayisə dərəcəsi əlaməti var. Burada adi dərəcədə verilib. Müqayisə dərəcəsi əlaməti verilib, amma yəni sifətin özü adi dərəcədədir. Burada most verilib. Daha doğrusu D variantını belə də deyə bilərdik. Müqayisə dərəcəsi əlaməti tam bu üstünlükdür. Most verilib, Z yoxdur. Bu şəkildə sildik bunları da. 28-ci testdə baxırıq. This document is one of, yenə əlamətləri görürük. Ona görə üstünlük dərəcəsi seçəcəyik. The most important. Burada article yoxdur. Müqayisədədir, adi dərəcədədir. Bu şəkildə bunları da sildik. 29-cu test. The earthquake was as adi dərəcədə veribdir. Ona görə də D variantı dangerous olacaq. Burada üstünlük, müqayisə əlamətləri var idi. Teachers are, yenə as nə görürük burada? Adi dərəcə görürük. Adi dərəcə əlaməti baxırıq harda var. Yəni belə deyək, üstünlüyü sildik, müqayisəni sildik, üstünlüyü sildik, müqayisəni sildik. Attentive and responsible deyə C variantını seçəcəyik. Növbəti 31-ci test. Demək, 31-ci testimizdə our journey took than we expected. Biz gözlədiyimizdən və bizim səyahət biz gözlədiyimizdən zən olduğu üçün müqayisə dərəcəsində verəcək. Daha uzun keçdi anlamında. Daha uzun. Burada üstünlük dərəcəsinin yeni əlamətlərin çıxırıq. Long tək hecalı olduğu üçün ümumiyyətlə mo işlənməz. Burada mo ilə bir yerdə verilib. Bunu da çıxdıq. Adi dərəcəndə çıxdıq. Variantımız D variantı olacaq. 32-ci testə baxırıq. What is animal in the world? Dünyada hansı heyvan? Belə deyək. In var burada. Ən yavaşdır deyəcək. Yəni üstünlük dərəcəsi əlaməti var. Ən yavaşdır deyəcək. Müqayisə əlamətini çıxırıq. Adi dərəcədədir, çıxırıq. Yenə müqayisə əlaməti ikisi bir yerdə verilir. Ümumiyyətlə səhvdir, çıxırıq. Slowest qarşısında Z yoxdur. Ona görə çıxacaq. Qalacaq burada C variantı. What is the slowest animal in the world şəklində. 33-cü testdə Charles Dickens one of gördük. Üstünlük dərəcəsini seçəcəyik. A variantı da düzgün variantı. The greatest şəklində. Burada D var. S şəkilçim yoxdur. Müqayisə yazılıb. Great tək hecalı olduğu üçün mostla verilməz. Demək, burada Z artiklı yoxdur. Bu da adi dərəcədə demək göstərilibdir. Növbəti 34-cü testə baxırıq. 34-də at ease
30 üstə demək, tərcümə yenə yadımdan çıxır demirəm, ancaq elə bilirəm bir o qədər də əhəmiyyətli olmaya bilər. Charles Dickens 1812-ci ildə anadan olan ən görkəmli ingilis yazısıdır deyə burada belə bir cümlə var. 34-də it is to tell the truth than to tell a lie. Demək, necə yalan danışmaqdansa doğru danışmaq, to tell the truth, doğru danışmaq nədir? Zən olduğu üçün daha yaxşıdır deyəcəm. Bunu biraz çəkək yuxarı. Daha yaxşıdır deyəcəm. Demək, much good-la adi dərəcə ilə verilə bilməz. Much demək, müqayisə dərəcəsinin əlamətidir. Burada müqayisə dərəcəsi olduğu üçün adi dərəcədə verilə bilməz, üstünlük dərəcəsi də verilə bilməz. Demək, good-un müqayisə dərəcəsi bu şəkildə səhvdir. Demək, doğru variantımız better olacaq. It is better to tell the truth than to tell a lie şəklində. 35-də baxırıq. Demək, yenə zən var. Zən olduğu üçün burada da sifətə baxıram, tolldur. Adi dərəcəni sildim, üstünlük dərəcəsi əlamətini silirik. Yenə burada üstünlük dərəcəsi əlamət var. Toll tək hecalıdır, mo ilə olmaz. Variantım demək 35-də D variantı olacaq. Növbəti London is than Edinburgh var. Yenə müqayisə dərəcəsidir. Üstünlük dərəcəsi əlamətlərin silirəm. Burada much müqayisə dərəcəsi olsa da sifət adi dərəcədə verilib. Burada müqayisə dərəcəsinin hər iki əlaməti verilib. Düzgün deyil. Bir sifətə ikisi də tətbiq oluna bilməz. A variantımız demək doğru variantdır. Yəni London Edinburghdan daha belə deyək, böyükdür. 37-də yenə adjectives seçim edirik. Arif Malikov is famous in the world for his ballad Legend of Love, which is regarded as one of var burada. Burada da in the world var. Üstünlük dərəcəsi bu şəkildə olacaq. Burada nəyə diqqət edirik? Burada his var. Yəlik əvəzləyir. Yəlik əvəzliyindən sonra artikel işləmir. Ona görə də üstünlük dərəcəsində olan sifətin burada artikel olmayacaq. Yəni z artikelli bir variant olmamalıdır birinci tərəfdə. Ümumiyyətlə heç yoxdur da baxsaq. Yəni bunlarda z artikelli qoyulmayıb heç birində. Yəni o bizə nəyisə eləməyə imkan vermədi. İkinci tərəfə baxırıq. One of var. Yenə üstünlük dərəcəsi olacaq. Burada est var, amma z yoxdur. Burada fine tək hecalıdır. Mostla verilməməlidir. Həm most, həm est ola bilməz. Həmçinin qabağında z artikli yoxdur. Müqayisə dərəcəsi də ola bilməz. Ona görə də variantım B variantıdır. Demək, Arif Məlikov is famous in the world. Arif Məlikov məşhurdur dünyada. For his most splendid, ən məşhur baleti ilə, hansıdır o? Legend of Love. As regarded as one of finest works, ən yaxşı demək əsərlərindən biridir. 38-ə baxıram. How you look today. Look feili demək o feillərdəndir ki, burada hərəkət yoxdur. Yəni hərəkət bildirməyən feillərdəndir. Demək, sən görsənirsən bu gün necə də burada artıq hərəkət bildirməyən feildirsə, hərəkət bildirməyən feillə demək, zərf yox, sifət işlənər. O mənada burada ly şəkilçisi ilə həm sifət, həm də zərf düzəlir. Sifət nələrdən düzəlir? İsim və feilin sonuna ly artırıldıqda sifət, sifətin sonuna ly artırıldıqda isə feil düzəlilir. Ona görə də burada pleasant sifətdir, sad sifətdir, sweet sifətdir, happy sifətdir. Bunların sonuna ly artırdığımız zaman artıq
zərf əmələ gəlir ki, bizə də burada zərf yox, məhz sifət lazımdır. How lovely you look today. Sən bugün necə də sevimli görsənirsən. 39-da adjective mi yoxsa adverb mi seçəcəyik. Buna baxırıq yenə. This flower smells deyir ki, bu gül ətir saçır. Ətir saçmaq yenə yuxarıda bu look kimin, görünmək kimin hərəkət bildirməyən demək feildir. Ona görə yenə burada zərf gəlməyəcək. Bu feili sifət təyin eləyəcək. Baxırıq, sifətə bayaq dedik ki, elvai şəkil sartıranda zərf olur. Bunları gördük. Bu variantları çıxırıq. Very well. Burada demək zərf belə deyək, gələ bilməz. Ona görə bu variantı da çıxırıq. Qaldı nə? Unusual. This flower smells unusual. Demək, bu gül qəribə qoxuyur, qəribə ətir saçır. I have never seen such a flower before. Mən qabaqca heç vaxt belə bir demək gül eləməmişəm, görməmişəm. 40-a baxacağıq. 40-cı testimizdə düzgün sifətin dərəcəsini seçirik. Burada zən var. Zən varsa onda demək ikinci tərəfdə müqayisə dərəcəsi işlənəcək. İkinci tərəfdə müqayisə olmayan variantları silirik. Nice tərk hecalı olduğu üçün more nice verə bilmərəm. Burada hər iki əlamət var. Yenə bunu da sildik. Qaldı bizdə demək A variantı. My drawing is nice. Deyir ki, mənim çəkdiyim rəsm nice, qəşəngdir. But yours, lakin səninki is nicer, daha qəşəngdir than mine, mənimkindən. Növbəti 41-ci testə baxırıq. Burada and var. And. Today you look, bugün sən görsənirsən. Zən, yesterday, dünəndən. Demək, burada zən olduğu üçün müqayisə dərəcəsi var. And də hər iki tərəfi demək bağlayır. O mənada bu zən hər iki tərəfə təsir eləyəcək. Today you look better and fresher than yesterday. Əslində deyə bilərəm. Ələmə üsulundan da baxsam, burada həm mo, həm er var. Hər iki tərəf eyni dərəcədə olacaq. Burada da good and fresh verib, amma müqayisə dərəcəsində olmalıdır. Bunlar adi dərəcədədir. Betənin qabağında heç vaxt müqayisə əlaməti olaraq mo işlənməz. Bura üstünlük dərəcəsində də demək verilə bilməz. Çünki zən var, müqayisə istəyir. Ona görə də variantım A variantıdır. Demək, today you look better. Bugün sən daha yaxşı and fresher, daha necə canlı, daha söz olaraq yadıma düşmür. Daha fresh mi, daha canlı mı belə deyək də görsənirsən şəklindədir. 42-yə baxıram. Nothing annoys. Heç kim narahat etmir məni. So I'm waiting in a queue. Burada uşaqlar baxsaq feilim var. Feilim varsa mən onda demək onu təyin etmək üçün daha doğrusu burada nə götürə bilmərəm? Demək sifət götürə bilmərəm. O mənada və burada zən var, həm də belə deyək müqayisə dərəcəsində nəzərə almalıyam. Feili nə təyin eləyəcək? Zərf təyin eləyəcək. O mənada sifət əlamətini silirəm və burada most verilib, amma məndə müqayisə olacaq. Ona görə bunu da silirəm. Much o zaman demək much burada işlənərmi? Zərf kimi əslində işlənər, amma burada zən olduğu üçün much'ın mən müqayisə dərəcəsini götürməliyəm. Yəni adi dərəcəsini yox, silirəm. Burada sifət işlənməyəcək deyə mən yenə də silirəm. Qalır much'ın müqayisə dərəcəsi mu? 43-ə baxıram. Ankara is very crowded. Ankara deyir çox izdihamlıdır.
but lakin İstanbul is than the other cities in Turkey. Lakin İstanbul Türkiyənin digər şəhərlərindən burada zəm var. Ona baxacağım, yəni məni çaşdırmasın. More crowded, daha izdihamlıdır. Crowded çox hecalı olduğu üçün burada deməm mo işlənəcək. Adi dərəcədə verə bilmərəm. Həm də burada mütləq isim olmalıdır. Sayılan tək isim ki, mən işlədim. Ona görə bunu da sildik. Zən olduğu üçün üstünlük verə bilmərəm. Üstünlük verə bilmərəm. Crowded də burada adi dərəcədə, bunu da sildik. Variantımız B variantı. Növbəti 44-cü testə baxırıq. We cannot have a picnic. Biz piknik edə bilmirik. It is hot. Sifət var burada. Outside. Çöl istidir. Demək, burada match verə bilmərəm. Niyə? Çünki üstünlük dərəcəsi, üstünlük deyirəm, bağışlayın, müqayisə dərəcəsi əlamətidir. Burada müqayisə üstünlük dərəcələri yoxdur. Yenə match verə bilmirəm. Sonra baxıram burada mo yenə müqayisə dərəcəsi əlaməti işlədə bilməyəcəyəm. To ilə enough'da qalıram. Enough yadımda saxlayıram ki, sifətdən sonra işlənməli idi. Onu da sildim. Qaldı burada demək to. We can't have a picnic. Biz piknik edə bilmirik. It is too hot outside. Çöl çox istidir şəklində. 45-ə baxıram. Tell him to hurry. Ona denə tələssin. He isn't fast. O sürətli deyil. İndi nə qədər sürətli deyil. Fast sifətdən sonra yazılacaq demək. Burada bəndlərdən birini seçə bilərəm. Onu deyim ki, really, too, quite. Bunlar həmişə sifətin qarşısında işlənir. Ona görə də bunları siləcəyik. Çünki sifətdən sonraya baxırıq. Sometimes burada zaman zərfi kimidir. Ona görə bunu da, yəni məntiqi olaraq belə deyək, cümləyə uyğun deyil, işlədə bilmərəm. Enough yadımızda saxlayırıq ki, sifətdən sonra gəlir, isimdən öncə gəlir. Burada o mənada uyğundur. 45-ə C variantı. 46-dan baxacaq. Demək, let's choose another film to watch. Baxmaq üçün digər bir filmi seçək. This is not exciting. Exciting deyir, həyəcanlı deyil. Burada sifətdən sonra baxacağım, nə işlədə bilirəm. To, bayaq dedik ki, sifətdən əvvəl işlənir. Very sifətin əvvəlində işlənir. Burada belə deyək, cümlədə müqayisə yoxdur. Ona görə Y variantını da sildim. Usually yenə zaman zərfidir. Məntiqi olaraq burayla tutuşmur. Enough variantında qalacaq. Sifətdən sonra gəlmə demək qaydasına görə. 47-yə baxırıq. I don't like my apartment. It isn't comfortable or large. Yaxşı. Burada baxırıq demək nəyə? 2 dənə sifətim var. Comfortable, bir də large. Comfortable-ın qabaq hissəsi boşdur, large-ın isə sonrası. Qabaq hissə boşdursa, mən burada sifətdən qabaq enough yaza bilmərəm. Sildim bunu. Sifətdən qabaq belə deyək, biz to, very bunları demək, nə bilərik? Burada gördüklərimi deyirəm, işlədə bilərik. Baxırıq, burada məsələn, sifətdən sonra işlənən nə ola bilər? Enough ola bilər, ona görə to ola bilməz. Y variantını da sildik. To ola bilməz. Much more şəklində də yenə verə bilmərəm, çünki burada müqayisə yoxdur. Sildik. Qaldı nə? Very, enough. Very sifətdən əvvəl, enough isə sonra işlənə bilər. Variantım A variantı. 48-ci testə baxıram. That box over there is heavy. Orada demək olan o qutu necədir? Ağırdır. I can't lift it. Mən onu qaldıra bilmirəm. Ağırdır. Sifət olaraq buradadır. Sifətdən
sonra enough işlənər, ona görə sildim. Little burada işlənə bilməz, yəni az axır belə deyə bilmərəm, çünki məntiqi olaraq çox az ağırdısa mən onu qaldıra bilərəm, yəni o mənada olmaz. Really yenə sifətin qarşısında işlənsə, that box over there is really heavy. Yenə burada really də işlənməyəcək, çünki belə deyək, really mən ona görə işlədə bilmirəm ki, məntiqi olaraq düz gəlmir. Niyə? Çünki really nadir hallarda deməkdir. Yəni necə deyə bilərəm ki, o qutu nadir hallarda ağırdır. Yəni belə bir məntiq olmaz. Much demək işlənir müqayisə dərəcəsi ilə, o mənada olmayacaq. Variantım C variantıdır. I'm sorry, but your article is, üzgünəm deyir, lakin sənin məqalən demək is short to type, çox qısa demək nədir? Çox qısadır şəklində. Burada yenə baxıram, burada bir inkarlıq əlaməti var. O mənada burada yenə seçimim to olacaq, çox qısa. Həm də bu şəkildə bir ifadədir. Too short to type şəklində bir demək ifadəmiz mövcuddur. Demək bu ifadə nə isə etmək çətindir anlamı verir. Nə isə etmək çətindir anlamı. O mənada burada biz demək seçimimiz olacaq B variantı. Seldom, often, bunlar yenə zaman zərfləri kimi burada işlənməsi məntiqə uyğun deyil. Enough'dan sonra sifət gəlməz, onu da silirik. Very burada yenə deyirəm işlədə bilmərik, çünki I am sorry, mən üzgünəm, sənin məqalən çox kiçik, yəni bir təsdiq məna olsaydı, mən very işlədərdim. Amma burada işlənməsi məntiqi olaraq yenə düz deyil, seçimim to olacaq bu tipli cümlələrdə. 50-də it is to regret making a mistake. Baxıram ki, late sifətidir burada. Belə deyək, sifətdən sonra, sifətdən öndə enough gəlməz. Much gəldisə, bu sifət müqayisədə olmalıdır. Late tək hecalı olduğu üçün qarşısında demək mo işlənməz. A little late deyə bilmərəm. A little deyirəmsə, bunu müqayisə dərəcəsində deməliyəm. O mənada bunu da silirəm. Doğru variantım demək burada qalır. Too late şəklində. Növbəti 51-ci testə baxacaq. 51-də demək burada well var. Well, you know well why I am here. Deyirsən, məsəl üçün belə deyək, çox yaxşı bilirsən, mən niyə buradayam. Burada baxıram ki, yenə nə yoxdur? Belə deyək, müqayisə dərəcəsi yoxdur, sildim. Zaman zərfi kimi usually, məntiqi olaraq düz deyil burada işlənməyi. Sonra a little özündən sonra demək müqayisə dərəcəsi istəyir. Burada müqayisə yoxdur, sildim. Enough sifətin və belə deyək, zərfin qarşısında burada işlənməyəcək. Qaldı bizdə bir very.
You know very well. Sən deyir, çox yaxşı bilirsən. Why I am here. Mən niyə buradayam? Şəklində. 52-ci suala baxacağıq. Deməli, 52-ci sualda baxırıq ki, nöqtələrdən qabaq sifətimiz var. Strong, he is strong to overcome this illness. Bu xəstəliyə, belə deyək də, üstün gəlməyə o güclüdür. Demək, enough, baxırıq A bəndində, enough yadımızda saxlayırıq ki, sifətdən və zərfdən sonra işlənir. Bu mənada burada sifət gəlibdir, enough işlənə bilər. Bu doğrudur. Burada demək, more, a little, much, bunlar üstünlük dərəcəsi ilə işlənir. Burada isə üstünlük dərəcə xüsusiyyət yoxdur. Rarely, demək, zamanla bağlı olan bir zərfdir. Burada isə işlənməsi, belə deyək də, nadirən deməsi, yəni doğru deyil. Ona görə də bu variantı da siləcək. Ümumiyyətlə, zaman zərfləri bu cümlələrdə belə bu şəkildə sifətdən sonra işlənməyəcək. 53-cü testə baxırıq. 53-də the children were bored. Demək, uşaqlar, demək, nə edirdi? Sıxılırdı. To start reaching, demək, axtarışa başlamağa, that information, bu məlumatın axtarışına başlamağa, demək, sıxılırdılar. Burada sifəti görürük. Belə deyək, sifətdən qabaq enough gəlməz. Bayaq burada qeyd elədik. Sifətdən sonra gələcək enough. Ona görə bunu sildik. Much özündən sonra müqayisə dərəcəsi istəyir. Sildik. Quantifiers'dan bilirik ki, cəmiyyət bildirən sözlərdə only a little şəklində işlənməlidir. Bunu da sildik. Qaldı bizdə to. Yəni, to sifətin qarşısında demək işlənir. Həmçinin very yadımızda saxlayırıq. Yenə sifətin qarşısında nenir? İşlənir. 54-də baxacaq. 54-də did you manage to do the interview well? Burada zərf görürük və zərf adi dərəcədədir burada. O mənada a lot-u siləcək. A lot zərfdən işlənə bilərmi? İşlənər, amma müqayisə dərəcəsində işlənə bilər. Bunu da yadınızda saxlayın. Demək, burada quite demək, sifətdir. Bu şəkildə zərfdən sonra verilməyəcək. Bu sadəcə bağışlayın, sifət deyil, sifətin qarşısında işlənir. Burada zərfdən sonra demək, baxacaq, nə işlədə bilirik. Much müqayisə dərəcəsindədir, more müqayisə dərəcəsindədir. Bayaq dedik ki, sifətdən və zərfdən sonra demək, enough işlənə bilər. 55-ə baxırıq. They were tired to go to the party. Sifət görürəm burada. Burada isə besides they didn't have time, isim görürəm. Demək, a lot isimdən işlənməz, sildik. Burada yenə to isimdən işlənməz, sildik. Burada baxırıq. Burada very tight deyə bilərəm əslində. Amma little time deyə bilmirəm. Ona görə yox ki, time-dan uyğunlaşmır. Ona görə ki, qarşıda bir didn't inkarlıq var. Little yanınızdadırsa quantifiers'dan deyirdik ki, little bir də few özləri ilə onsuz da mənfi anlamdadır. Yəni inkar anlamdadır. Burada qarşıda da inkar var. Ona görə bunu da işlədə bilməyəcəyəm. To enough şəklində baxsam,
Y variantına bu olar. Sifətin qarşısında to, bayaq dedik, işlənir. İnaf isə ismin qarşısında işlənir. Sifətdən sonra işlənir. Y variantı olar. Amma inaf şəklində olmaq üçün ki, sifətin qarşısında burada inaf işlənməz. 56-ya baxıram. Are there vegetables at home for salad there? Deyir ki, tərəvəz, yəni cəm formada tərəvəz varmı evdə salat üçün, əzizim? Belə bir şey soruşur. Yes, but they aren't. Lakin onlar fresh, təzə deyirlər. Sifətdir, sifətin qarşısında nələr işlənirdisə, onu yadımıza salırıq. Quite işlənirdi, very işlənirdi, amma burada a lot işlədə bilmərəm. Sifətin qarşısında enough olmaz. Burada demək inkarlıq əlaməti olduğu üçün mən demək burada yenə nə işlədə bilməyəcəyəm? A little işlədə bilməyəcəyəm. Bir də a little özündən sonra sifəti müqayisə dərəcəsini istəyir. Daha doğrusu işlədə bilməyəcəyəm. Burada baxıram, much yenə çoxlu anlamında bu sayılandır. Qarşısında işlədə bilmərəm. Sayılmayanlarla işlənir. Qaldıq burada nədə? Enough very-də isimdir. İsmin qarşısında enough işlənər. Sifətin isə önündə very işlənər. C variantı. Demək necə oldu? Kifayət qədər salat üçün tərəvəz varmı əzizim? Bəli, lakin they aren't, onlar nə deyirlər? Təzə deyirlər. Yaxşı. 57-yə baxırıq. 57-də Anne is experienced to do that job. Burada yenə sifət görürəm. Sifətdən öndə very işlənirdi, amma sonra işlənməz. Mo müqayisə dərəcəsidir. A lot demək feilin təyin edicisidir. Burada işlənməyəcək. Elit müqayisə istəyir yenə. Burada demək seçimimiz qalır sifətdən sonra nəyə? İnafa. Sonra 58-ə baxıram. I have just made tea at ease. Hot var burada. Burada da cool var. Burada baxırıq ki, sifətin qarşısındadır. Burada sifətdən sonradır. Sifətdən sonradırsa burada enough işlənər. Amma sifətin qarşısında enough işlənməz. Ona görə buranı sildik. Much demək bizdə müqayisə dərəcəsini istəyir. Sildik bunu buradan. Sonra burada baxsaq, to işlətdik tutaq ki burada, amma very sifətdən sonra işlənməz. Sildik. Enough sifətin qarşısında yenə enough işlədə bilmərəm. Sildim. Qaldı yenə demək D variantı. To enough şəklində. Bu hissəni silim. Demək 59-a baxırıq. 59-da we got excited when father told us about the trip. Demək yenə sifət görürəm. Biz deyir həyəcanlandıq. Atamız nə haqqında danışanda, bizə səyahət haqqında danışanda. Demək burada sifətin önündə işlənəcək. Enough sifətin önündə işlənə bilməz. Very işlənəcək. Belə başa düşürəm. Bu digərlərində əliyək. Much müqayisə dərəcəsi istəyir. Rare, nadir, sudden, qəfil. Bunlar da sifətdir. Sifət qarşısında, yəni sifət olaraq bunlar işlənməyəcək, amma zərf olaraq işlənə bilərdilər. Qalır bizdə very sifətin qarşısında işlənən demək söz olaraq. Növbəti 60-cı testə baxırıq. My cousin didn't feel good. Sifət gəldi. Sifətdən sonra boşluq var. Burada da important, vacib, sifətin qarşısında boşluq var. Demək, sifətdən sonra mən enough işlədə bilərəm. Amma sifətin
qarşısında burada adi dərəcədə match işlədə bilmərəm. Sonra baxsaq burada sifətdən sonra quite işlədə bilmərəm. Önündə işlənməlidir. A lot sifətdən sonra əlaməti kimi işlənə bilməz. Bu feilin əlaməti bildirir, zərfdir. Yenə to sifətdən sonra birinci tərəfdə işlənə bilməz. Qaldı burada A variantı. Növbəti 61-ci testdə baxırıq. And var. Dark, late şəklində görürük sifətləri. Demək, burada very işlətdik, amma enough orada qarşıda neyləməyəcək, işlənməyəcək sifətin qarşısında. Enough'ı sildik. Much müqayisə dərəcəsi də sildik. A little yenə müqayisə istəyir, sildik. Burada enough yenə sifətin qarşısında işlənməyəcək, sifətdən sonra işlənməlidir. Qaldı bizə Y variantı, to, very. Sifətmi yoxsa zərfmi deyə seçim var. Burada baxırıq goods, testes, hər ikisi hərəkət bildirməyən sifətlərdir. Your cake looks, sənin tortun görsənirdi, görünürdü. Yenə hərəkət yoxdur, dadırdı. Bunlara görə baxsaq, demək, looks-a xüsusən fikir versək, burada işlənəcək sifət, ona görə də zərfləri bu şəkildə siləcəyik. Sonra ikinci tərəflərdə yenə zərf olmayacaq, sildik. Bu şəkildə qaldı bizim üçün C variantı, good, good şəklində. 63-cü testdə Sophia worked. Sophia işləyirdi at her English and got a əldə etdi bilik. Sophia işləyirdi. Demək, necə işləyirdi Sophia? Çox işləyirdi deyəcəyəm. Yəni, hardly verə bilmirəm. Niyə? Çünki hardly versəm, burada inkar anlam yaranmış olacaq. Bilirik ki, hardly mənfi anlam daşıyan sözdür. Yəni, çox işləmirdi şəklində olar. Onda da yaxşı bilik əldə etməz, yəni ingilis dilindən. Amma biz bu ikinci tərəfdə görürük ki, quda üstünlük verir. O mənada bunları sildik. Burada tutaq ki, worked hard işlətdim birinci tərəfə. Amma ikinci tərəfə baxıram ki, burada and olmasına rəğmən worst demək, pisin hansı formasıdır? Üstünlük formasıdır. Burada bir üstünlük dərəcəsi olmadığına görə bu worst'ü də siləcəyəm. Qaldı hard, good. Demək, Sophie worked hard at her English. İngilis dilində çox çalışdı and got a good knowledge və yaxşı bilik əldə etdi şəklində B variantı olacaq. 64-də baxaq. 64-də demək, the nurse is very, very varsa bunun qarşısında sifət gələcək. She behaves, o davranırdı. Davranır, yəni feildir. Demək, burada sifət işlənməlidir. Baxıram ki, A variantında mənə zərf verib, ona görə sildim. D variantında da elədi. Zərf olduğu üçün sildim. Burada and olduğu üçün hər iki tərəf demək, necə olmalıdır? Eyni dərəcədə verilməlidir. Burada baxıram ki, müqayisə dərəcəsi var. Bu tərəfdə adi dərəcə var. Ona görə bunları da sildim. Bir də fikir verməliyəm ki, bu feil olduğu üçün bundan sonra burada zərf gəlməlidir. O mənada burada sifət verib, sifəti sildim. Burada hər ikisini sifət verib, olmaz. Y variantında sildim. Qaldı C variantı, sifət və zərf şəklindədir. The nurse is very polite.
Tibası çox nəzakətlidir. And she behaves politely towards the patients. O demək pasientlərə necə davranırdı? Nəzakətlə davranırdı. Yaxşı. 65-ə baxsaq, 65-də burada hot var, sifətdir. Sifətin qarşısında enough olmaz. A little-la müqayisə dərəcəsi verməliyəm, hot olmaz. Much müqayisə dərəcəsi istəyir, burada müqayisə yoxdur. Yenə həmçinin burada müqayisə əlaməti var. Much görürük. Yəni bura much-dırsa, bura adi dərəcədə olmaz. Ona görə də burada sifətin qarşısında işlənən sözlərdən to-nu demək götürəcək. Növbəti baxaq aşağıda. Yaxşı. 66-ya baxırıq. Bu arada saat 2-yə qalır. Bir hissəsini çəkmişdim, bir hissəsində gecikdik. Eybi yox. Amma bir qədər yorğunam, onu da nəzərə alarsınız. Yəni ola bilər variantlarda səhv seçimim olsa. The shoes are, I can't wear them. Deyir ki, mən onları giyə bilmirəm. Giyə bilmirsə, onda baxaq variantlara. Məsəl üçün, too big necə çox böyükdür deyə bilirəmmi? Yəni, deyə bilərəm. Çox böyükdür deyə bilərəm. Enough big deyə bilmərəm, çünki sifətin qarşısında enough işlənməz. Sifətdən sonra işlənər. Much deyirəmsə, bura müqayisə olmalıdır, amma burada müqayisə yoxdur. Bu sözü qarışdırmayasınız. Quiet başqadır, quiet başqadır. Bir də belə deyim, sonu t ilə gəlirsə, yazıda saxlayırsınız ki, bu sakit sözüdür. Sakit. Bunun da sonunda t var. Amma sonu t ilə gəlmirsə, olduqca deməkdir. Burada isə sakit, yəni bu şəkildə sifət olmaz. A little isə bayaq dediyimiz kimi müqayisə tələb edir. Bu da olmaz. Ona görə də variantım C variantıdır. 67-də Sara sang. Sara oxuyurdu. Fail deyibsə burada zərf işlədəcəyəm. Və bad sifətdir, good sifətdir. Bunlarsa much olduğu üçün müqayisə dərəcəsi istəyir. Qaldı bizə D variantı. Burada isə müqayisə dərəcəsi yox idi. Ona görə D variantı zərf olaraq seçəcəyəm. Sifətdən düzələn zərf. 68. The chocolate tastes demək dadırdı anlamında hərəkət olmayan feildir. Ona görə də hərəkət olmayan feillə sifət uyğun gəlir. Zərfləri bu şəkildə çıxacağım. Qalacaq məndə demək 68-də 2, 3. Növbəti 69-da baxıram. I can't wear these jeans, they are. Deyir, mən bu cinsi geyinə bilmirəm. Onlar necədir? Balacadır, sifət gəlib. Sifətin qabağında işlənənləri götürəcəyəm. Enough sifətdən sonra işlənir. Elot isə sifətə aid deyil. Qaldı bizdə demək 1 dənə 3. Növbəti 70-ci testə baxacağım. Deyəsən qurtarır. Mən də sevinirəm biraz. The car is expensive. Yenə sifətdir. Sifət isə sifətin qarşısında baxacaq ki, burada nə işlənə bilər? Very işlənər, to işlənər. Elot feili təyin edir. Enough isə sifətin qarşısında işlənməz. 1, 2. 71-ci testə baxırıq. Lily's character was honorable. Yaxşı. Burada nəyi bizə demək istəyir? Bir göz gəzdirim. Burada sim var, look var, smell var. Bir də to be was var. Bunlar necə feillərdir? Bunlar özlərindən sonra isim istəyən, bağışlayın, sifət istəyən demək feillərdir. Yəni hərəkət bildirməyənlərdir. Özdən sonra unbearable bu sifətdir. Onlar
Smelldən sonra pleasantly veribdir. Sifətdən elvay artırmaqla düzələn zərf pleasant olsaydı olardı amma the friends looked happy bu da olar. Çünki feildən sonra sifət gəlib olar. 4-də isə Amanda seemed excitedly lay var zərfdir. Sifətdən düzələn elvay artırmaqla. Burada zərf yox, sifət olmalıydı. Bu da səhvdir. Demək oldu doğru variantımız. Doğru seçimimiz daha doğrusu 71-də 1-3. Növbəti 72-ci testə baxıram. Burada bizdən nə soruşur baxaq. Burada never var. Burada always var. Burada often var. Burada da often var. Yadımızda saxlayırıq ki, bu zaman zərfləri demək necə işlənir? Əsas feildən əvvəl gəlir. Baxın, əsas feil əvvəl. Əsas feildən əvvəl gəlməlidir. Bir də yadımda saxlayıram ki, to be formasından burada var, to be formasından sonra gəlir. Demək, bu zaman əlaməti olan sözlər. I am, bax, to be-dən sonra gəlib, never late, əsas feildən də öndə gəlib. Bu düzdür. I am never late for classes. İkinciyə baxıram. They always are olmaz. They are always olur. Yəni, to be-dən sonra gələr. Səhvdir. They often visit. Burada to be forması yoxdur. Əsas feildən də əvvəl gəlib. Düzdür. We eat often deyə bilmərəm. Əsas feilim itdir. We often eat deməliydim. Bu da səhvdir. Ona görə də seçimimiz 1-3 olacaq. 73-ə baxıram. Bu da deyəsən eyni tiplidir. Bəli. Always, never, seldom, often. Baxıram. He always help. Əsas feildən öndədir. Düzdür bu. She goes never. She never goes şəklində olmalıdır. Əsas feildən öndə olmalıdır. Səhvdir. We eat seldom. We seldom eat olacaqdır. Əsas feildən öndə. Bu da səhvdir. I often read. Bax, əsas feildən öndədir. Bu düzdür. Yəni 1-4. 74-də baxıram. Anne doesn't go to the gym after work. Anne, burada bir doesn't var. İnkarlıq var. Məntiqi olaraq düz baxmaq lazımdır. Anne işdən sonra idmana getmir. Necə getmir? Tez-tez, nadirən, adətən, rarely yenə nadirən. Nadirən getmir deyə bilmərəm. Çünki nə mənada? Rarely, bir də seldom. Bunların hər ikisinin mənası hərdən bir, nadirən. Onsuz da özlərində hansısa hərəkətin az, belə deyək də, həyata keçdiyini ifadə edə bilir. Yəni, bir inkarlıq əlaməti var. Bir də doesn't-dan onu verə bilmərəm. Ona görə də buradakı seçimim yenə olacaq nə? 1, bir də 4-cü. Yəni, 1-lə 4, yox, bağışlayın, 1-lə 3. Rarely olmayacaq, seldom olmayacaq. 1-lə 3. 75-ə baxıram. 75-də demək, nə deyir bizə? They go to the cinema on weekends. Onlar həftə sonları kinoteatra gedirlər. Because they prefer staying at home. Çünki onlar evdə oturmağa üstünlük verirlər. Evdə oturmağa üstünlük verirsə, demək, burada bir inkarlıq olmalıdır. Yəni, tez-tez həftə sonu kinoteatra getmirlər. O mənada mən burada always seçə bilmərəm, often seçə bilmərəm. Demək, nə deyəcəm? Nadirən, bəzən deyəcəm. O mənada cavabım olacaq 2-4. 76-da the soup is, let's wait a few minutes. Deyir, biraz gözləyək. Sifətin qarşısında demək, verib birbaşa işlənə bilir. Ona görə də 1 doğrudur. Yenə sifətin qarşısında nə işlənibdir? To işlənibdir. Yenə bu doğrudur. To hot, to eat şəklində. Sifətin qarşısında enough işlənməz.
To isə sifətin qarşısında işlənməli idi. O mənada bunlar səhvdir. 1-dən 2 demək doğrudur. Növbəti sonuncu testimizə baxacağıq. Demək, burada they sometimes, seldom, always, yenə bunlardır. Baxın, sometimes, seldom, always, sometimes. Dedik ki, əsas feildən öndə olur, bu doğrudur. Əsas feildən öndə olur, bu da doğrudur. Əsas feil burada watch'dur, always sonra gəlir, bu yanlışdır. They are not sometimes absent from school şəklində. Burada baxıram ki, to be-dən sonradır. They sometimes travel. I seldom drink. Əsas feildən öndə. Burada isə baxsam, onsuz da burada inkarlıq əlaməti var. Bir də sometimes var. Yəni bu olmayacaq. Olacaq yenə cavabım 1-2. Beləliklə, demək, adjective, adverb bölümündə olan testləri bitirdik.